Yasəmən müəllimə, Gönül müəllim təşkilatçılığın eləyəcəyi üstündə duracaq bu mirabalarına Xəyalə müəllimə də mirajım. Da Xəyalə müəllimə gəlib kiməsə deməsin ki, bu pulu verir. Yox, mən ümumiyyətlə heç kimə deməyəm. Könül müəllimə, Yasəmən müəllimə deyəcək, sadəcə mən gəlir. Birinci müəllimə burada oxuyur, bir yaxşıdan bunu öyrədin deyir. Biz uzağa hədəyə... Könül müəllim 200 manat. Yasəmən müəllim 200 manat. Əmək haqqıları çox olanlar çox verir. Tərdə müəllim 100 manat. Xəyalə müəllim 150 manat. Balaca Xəyalə 100 manat. Nurəddin müəllim 100 manat. Mən bunu əvvəlcədə verməyə eləmişəm. İndi bunların belə bir sözü var ki, işə gəlməyənləri ayrıca gəlsin. Mən onlar ağzı yapmadım. Mən öz maaşınıza uyğun görmüşəm. Tam səndən onu istəyirəm ki, İndi bu söz sonra, bu mən sözümü deyim, sonra da siz danışın. Nurəddin müəllim 100 manat, Nəcmə müəllim 150 manat, Vilayət müəllim 150 manat, Sevinç müəllim 150 manat, Kəmalə müəllim 150 manat, Günel 100, Mahat 100, Ülkər 150, budur məktəbə gələn, məktəbin köçürülməsində çəkdiyimiz xərclərdir, razılaşım, icazə aldığım xərclərdir. Üstə gəl, alimlərə verməyəcəkdir, onun xərclərdir, onun hamısını bir və bir tökə-tökə hesablayanda 3000 manat pul edilir. Bu 3000 manatı, 1000 manatını mən qoyuram. Yerdə qalan 2000 manatı sizin aranızda bölünür. Sonra belə bir təşəbbüs var ki, sentyabr birindən məktəbə gələnlər, müəllimlər, gələn müəllimlər, Könül müəllimə, Xəyalə müəllim, Ülkər müəllim başda olmaqla, bu üçün hər bir məktəbdə olur. Belə bir təşəbbüs olur və hamıya da çatdırılır ki, sentyabrın 1-ci 15 günlüyündə məktəbə gəlməyənlər, gələnlərdən çox da verir. Olub, olmuyor görəsək. Hamının maaşı vurulur, 15, 1-ci 15 günlüyü. İndi bir də biz, mənim bölgüm belədir. Kim çox maaş alırsa, onun üstündə düşən yük o bölgələrdən, az maaş alanlardan çox. Yığacıyır, 2000-dən artıq qalan pulda, hələ sonra bizim üstümüzdə yenə pul qoyulmasıdır ki, məktəbin şagir kontingentinin təsdiq olunmasın. Ola bilər ki, heç nə almasındır. Çünki təhsil şöbəsində mən eləmişəm, hələ bir söz deyilmiklər. Ola bilər ki, heç nə almasınlar, ola bilər ki, desinlər ki, bunu gətirin, bu məktəbimizi təsdiq edilir. Texnikçilərdən də psixologdur, laboratdır, uşaq birliyidir. Uşaq birliyi təzə gəlib, bax, bu adamın kartı yoxdur. Sonra kimdir? Kitabxanaçıdır, laboratdır, təsərrüfat müdürüdür, katibədir. Bunların hamısının, işçilərin hamısında durdur, amma xadimədən deyib, qulaqası deyib, kitab bizə pul verir. Yəni xadimələrdir o texnikçilər qədər də pul alırlar. Bunların maaşı qalxı olar. Hələ qalxasıdır. Əslində, bu məsələdə demirəm, amma digər şeylərdə az da olsun.